yorğunam. Bütün bu savaşın, bütün bu davanın hamıda eyni yerde bitəcəyini anlamış adamın yorğunluğu var üstünde. İllərlə atamla savaşdım. Halbuki atam savaşacağım adam değildi. İllərlə anamı qoruyaraq yaşadım. Halbuki anamı qoruyacaq adam mən değilmişim. Atamla, anamla o kadar savaştım ki öz əsl düşmənlərimlə qarşılaşdıqda gücüm qalmamışdı. Kafeye gidip kofe içmek, bazar günleri güneş görmek için denize gitmek. Bunlar elbet saadettir. Ama her gün sadece bu saadetle doymazmış insan. Ömrümüz boyunca apardığımız bu davanın tek mükafatı sonunda insan kazanmakmış. Bizse hey insanla savaştık. Yaxşının da pisin de əvvəl-axır eyni qədər yorulduğu, eyni yerə çatdığı bir müharibə içində yaşayırıq. Həyat mübarizədir dedikdə elə bilirik ki, mütləq bir gün bitəcək. Həyat müharibədir deyəndə elə bilirik ki, birimiz mütləq bir gün zəfər çalacaq. Halbuki həyat bitməyən mübarizə, zəfərsiz bir müharibədir. Yorğunam. Dünənki səhvlərimi düzəltmədən təmiz bir gələcək aça bilməyəcək. Dünənki səhvlərimi düzəldərkən də gələcəyinə vaxtı qalmayacaq adamın yorğunluğu var üstündə. Sən demə ömür yaşamağın nə olduğunu anladığın gün bitirmiş.